Koyunçulukta yenilik. Respublikada ilk dəfə olaraq süni mayalanma üsulu qoyunlarda da tətbiq olunacaq. Bunun üçün xarici mütəxəssislər yeni olan texnologiyanı yerli mütəxəssislərə izah edir. Qoyunçuluq respublikada ənənəvi sahələrdən biridir. Hazırda ölkə təsərrüfatlarında 13 cinsdən 8 milyon 600 min baş qoyun saxlanılır. Mütəxəssislər bu cinslərin də 5-6-sının məhv olmaq təhlükəsi ilə üz-üzə qaldığına diqqət çəkir. Qoyunçuluqda cinslərin qorunub saxlanması, eləcə də cırlaşmaması üçün Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda elmi araşdırmalara başlanılıb və dünya təcrübəsi öyrənilir. Kənd Təsərrüfatı Nazirliyinin qoyunçuluqda damazlıq işinin təşkili adlı layihəsi çərçivəsində İnstitutun qoyunçuluq laboratoriyasının işçilərinə Türkiyənin Qars-Qafqaz Universitetinin qoyunçuluq üzrə professorları treninqlər keçir. Qoyunçuluğu geliştirme üzərinə araşdırmalar, projeler, çalışmalar yapmaq. Bütün amacımız bu. Azərbaycan qoyunçuluğunu hangi noktalara getirebiliriz? Qoyun başına düşen verim ortalamasını arttırmamız gerekiyor. Hem et verimi, hem süt verimi, hem de yapağı verimi veya kombine yapağı süt işte et süt gibi bu verimleri arttırmamız gerekiyor. Buraya bize söylenildiğine göre Ille de France, Suffolk, Dorper ve Texel koyunu getirtilecek ve buradaki koyunların et ve yün yönünden, süt yönünden artırılması için çarprazlama, melezleme çalışmaları yapılacak. Bunun için de mutlaka suni mayalanma teknolojisi şart. Kısa vadede, orta vadedeki uygulamalarla Azerbaycan koyunculuğu bu teknoloji sayesinde inkişaf etmiş olacak. Hazırda İspanya, Uruguay, Yeni Zelandiya, Avstriya, eləcə də Türkiyənin özündə qoyunçuluğun inkişafı üçün süni mayalanma üsulundan geniş istifadə edilir. Bu üsulun bir çox üstünlüyü də var. Bir sürüdən belə götürək ki, yüksək bala vermə qabiliyyətinə malik olmaqla burada xəstəliklərin daha da keçməsinin qarşısının alınmasıdır. Daha sağlam nəslin alınmasıdır və cins tərkibinin qorunub saxlanmasıdır. Burada əsasən təmiz qanlı cinslərin yetişdirilməsidir. Təmiz qanlı cinslərin yetişdirilməsi ilə bərabər də yüksək məhsulları keyfiyyətinə malik olan heyvanların, yəni balanın alınmasıdır. Hazırda Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda yerli bozaq və avazi qoyun cinsi ilə bozaq qoyun cinsinin mələzi, eləcə də qala qoyun cinsi üzərində elmi tədqiqatlar aparılır. Əgər nəticələr uğurlu olarsa və praktik şəkildə göstəricilər əldə edilərsə, digər yerli cinslərin də üzərində tədqiqatların aparılması üçün əsas yaranır. Təbii şəraitdə 20 baş ana qoyuna bir qoç törədici qoç təşkil olunur. Əgər suni mayalanma ilə bunu aparıqsa da bu daha çox ola bilər. Yəni bir qoçdan ən azından 150-300-ə qədər qoyunu mayalamaq olar. Bu da yüksək məhsuldar qoçdan daha effektli, daha səmərəli istifadə elənməsinə gətirib çıxardı. Sentyabrın 20-sindən başlanılan trening 1 il davam edəcək. Bu müddət çərçivəsində digər xarici ölkələrin də təcrübəsinin öyrənilməsi davam etdiriləcək. Paralel olaraq bu üsulun sınaq təsərrüfatlarında tətbiqi də nəzərdə tutulur. Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Göygöl.